gecə ayramız. Bir gecə yuxumda getdim Ağdama. Bülbüllər uçmuşdu, tək sar gəzirdi. Nə evlər qalmışdı, nə uçuq çoma. Namus taftanmışdı, göz ar gəzirdi. Hər yan alov idi, aman əl aman. Dağlar görünmürdü, tutmuşdu duman. Şəhidlər ruhu idi dizlərdən uman. Odu söndürməyə su qar gəzirdi. Səxavətin ərşə çıxıb naləsi, Haqqa çağırırdı yanıqlı səsi. Deyirdi o yansın qoy yer kürəsi, Onu oyatmağa bir tar gəzirdi. Vahid çağırırdı köməyə gəlin, Haqqın dərgahındayam anlayın bilin, Qədrini bilindi dərgin elin, Seygah oxumağa bahar gəzirdi. Səhidi dayanmışdı xanın yanında, Xallar düzülmüşdü al yanağında, Şahmalı gəzirdi şah bulağında, Yaralı qartal tək o yar gəzirdi. O yandan səs gəldi, Arif oxudu, Hayana baxdımsa onlar yoxudu, Heyif ki oyandım, gördüm yuxudu. Qəhrəman o gecə ahızar gəzirdi. Qadir Allah yuxularda gördüyümüzü, Qoy aşkara nəsib eləsin.